Deməli, xiyar toxumu əkirik bu gün inşallah. Bu torfdur. Gördüyünüz kimi torf, çürüntü peyin, bir də çürüntü paprika qarışığı. Bir az da adi torpaq. Ələnmiş adi torpaqdır. Sitrədən keçmiş. Hazır alınan torfla qarışdırılır. Kasetlərimiz var azını 70 dənəlik, 45 dənəlik. İnşallah bu 70 dənəlik yol əkirik, kaset əkirik. Buna lazımdır. Əkilmə qaydasını göstərəm. Anacığım necə əkirəm, deməli, rahat olsun deyə. 70-lik yoldur. Nə belə bir çox götürüm. Deşirəm, misal üçün. Deşə-deşə gedək. Yəni bir yolu torpaqla doldurub su sulayırsan, sonra rahat deşilir bunlar. Deşdikdən sonra suyun hamısını deşirik. Əkənləri göstərim. Yəni, çox gözəldir. Əkənlər var. Bir də bunu göstərirsən. Toxumları. Görən toxumlar. Deyim ki, bu xiyar toxumudur, hibrid xiyar toxumu. Yaxşı görünür. Biraz da götüreceğim. Ha, buraya yapışıyor. Aha, götürdük. Evet, güzel. Böyle, misal üçün, belə qoyuram. Qoyuram və sağından solundan ehmalca sıxıram. Belə əkmək mənim üçün daha rahatdır. Ona görə də belə əkirəm. Belə düzələndə də 100%lik nəticə olur. Tək-tük ola bilər ki, sonradan tohumda çürümə falan olar. Yəni, məsələn, başqa bir şey olmasa, yəni çürümə falan olmasa, başqa bir xəstəlik olmasa, yəni nə olur, tohum məhv olur. %100. Hamısını əvvəl gəlir. Böyle əkənlər. Belə. Sağ olun.